Qaz sobasında yemək pişirmək havaya qaz və ya dizelli işləyən avtomobillərdən daha çox nano ölçülü hissəciklər buraxır. Bu da asma və ya digər tənəffüs xəstəliklərinə tutulma riskini artırır. Purdue Universitetinin yeni araşdırmasına əsasən professor Brandon Burr bildirib ki, qaz sobasında yemək pişirmək tənəffüs sisteminizə daxil olan və yığılan kiçik nano hissəciklər əmələ gətirir. Bu kəşfə əsaslanaraq tədqiqatçılar qaz sobasında yemək pişirərkən mətbəxin hava sorucusunu işə salmağın vacib olduğunu vurğulayıb. Xarici jurnallarda dərc edilən araşdırmada qaz sobası olan evlərdə yaşayan uşaqların asma xəstəliyinə daha çox meyilli olduğu müəyyən edilib. Qeyd edək ki, hər il mayın 7-sində Ümumdünya Asma Günü kimi qeyd olunur. Hər il keçirilən tədbirlər xəstəlikdən əziyyət çəkən insanlar haqqında maarifləndirmə məqsədi daşıyır. Asma tənəffüs yollarının xroniki xəstəliyidir. Tənəffüs yollarında iltihab meydana gəlir, bu da ağciyərlərin tıxanmasına və tənəffüs çətinliyinə səbəb olur.